8-ci 10-cu ay 2025 tarixi saat 10 radələrində xəstə İmanova Əfsanə Maqsud qızı xəstəxanamıza qəbul şöbəsinə təcili tibbi yardım maşını ilə çatdırılmış. Daxil olarkən xəstədə 29 həftəlik hamiləlik ölü döl aşkarlandı. Yüksək hipertermiya, xəstə doğum şöbəsinə evakuasiya olundu. Buradan xəstə septiki şok, kəskin böyrək çatışmamazlığı, ağciyər çatışmamazlığı diaqnozu qoyuldu. Dərhal reanimasyon tədbirlər başladı. Lakin göstərilən bütün reanimasyon tədbirlərlə rəğmən xəstədə heç bir irəliləyiş olmurdu. Getdikcə saturasiyası düşür, təzyiq hipotoniya vəziyyətində və xəstə sümük. Müəllim, buyurun özünüz sizə. Astara İnciri Hakimiyyəti Başçısının Əli Kəşkən İnzibati Ərazi İdarəsi üzrə nümayəndəsi Xəqani xanım. Bu məlum xoşagəlməz hadisə ilə bağlı. Astara rayon Dolu kənd sakini İmanova Əfsanə Maqsud qızının ölüm faktı ilə bağlı onu deyə bilərik ki, demək 28 oktyabr saat 1-də Diqədi kəndində Atayurdu Şadlıq Sarayında toyu təyin keçirilmiş. Toydan bir saat sonra isə gəlin, yəni Əfsanə xanımın vəziyyəti ağırlaşmış. Onu dərhal Astara rayon Mərkəzi Xəstəxanasına aparıblar. Həkimlərin müayinəsi nəticəsində məlum olmuşdur ki, qızın bətnində 7 aylıq döl tələf olmuş və nəticədə qızın həyatını xilas etmə mümkün olmamışdır. Onu da qeyd edeyim ki, demək, qeyd etdiyimiz bu vətəndaşlar əslində Astara rayonunun Dolu kəndində daimi qeydiyyatdadırlar. Ancaq onlar həmişə Bakı şəhərində, parniklərdə, ondan sonra isə demək ki, gənclərimiz karyerdə və digər yerlərdə onlar işləməyə gedirlər. Eyni zamanda deməli həmin ərazidə olan fermalarda, qoşulu fermalarında işə gedirlər. Bu da işlə bağlı olub. Onlar gediblər, orada tanış olublar. Nəhayət, yəni bu cür hadisələr, xoşagəlməz hadisələr baş verir. Toy üçün, yəni toy təyin eləmək üçün gəliblər deyə. Bəli, toy təyin eləmək üçün deməli oğlan tərəfi toyu təyin edib və gəlib toyu burada Astarada, yəni Atayurdu Şadlıq Sarayında keçirilir. Oğlan ad familiyası necə? Oğlan ad familiyası demək ki, Cövziyev Amil Agiloğlu. Onun neçə yaşı var? Onun deməli 20 yaşı var, bəli. Onun 20 yaşı var. Qızın isə az yaşı oldu. Qızın az yaşı olması haqqında, yəni dəqiq məlumat mən bilmirəm, dəqiq məlumat bilmirəm. Ancaq deyilənə görə qız da, yəni yanvarda artıq onun 18 yaşı tamam olacaqdır. Yəni bir dəfə qeyd edək ki, yəni bunlar sırf toya görə gəliblər. Bəli. Toy keçirməsi. Bunlar daimi Bakıda yaşayıblar. Bəli. Onlar demək olar ki, bayaq qeyd etdiyim kimi, yəni bu ərazidə olan insanlar həmişə, yəni işləməyə, həm parnikdə, həm də qoşulu fermalarında, digər fermalarda deməli işləməyə gedirlər. Yəni onlar toy vaxtını təyin ediblər, ondan sonra isə qızı Bakıdan gətiriblər. Gətiriblər burada, yəni toyu keçiriblər. Şadlıq evində də bilməyiblər ki, bunun yaşı. Yox, onu yaşını gizlədiblər. Bəli, yaşını gizlədiblər. Həm də ki, qızın vəziyyətinin hansı formada olması barədə də, bu barədə də onlar heç bir məlumat bilmir.